Sənin sənəti atıb getməyinin səbəbi nə ola bilər? Təbii ki, ilk dəfədir biz burada açıqlama veririk buna. Ümumiyyətlə, yəni həyatı bir, belə deyək də, mühitimdən təsirlənib getmək deyil o. Sadəcə olaraq düşünürəm ki, müəyyən bir yaş həddi var. Yəni o səhnədə tamaşaçıların gözündə o qədər qalmaq daha çox, belə deyək də, 20 il qal, sadəcə qal, bir də var 5 il qal, əla qal, yaxşı qal. Yəni o işvi gör. Sən belə bağışdır mən, neçə yaşın var ki? Mən 41 yaşım var, haradasa bir 45-46 da istəyərim yavaş-yavaş. Çamadanlarımı yığışdırım, şok olacağım, 50 yaşı falan var. Çamadanlarımı yığışdırım. Yox, əslində tez getmək də. Məsəl üçün, elə mənim tanıdığım sənətçilər var ki, gediblər və elə bir gedməyiblər. Yəni, gedməkləri ilə də belə səhnədə qalmaqlar onların bu gün də yaşayır. Amma öz yaradıcılığımı, məsəl üçün, yazı pozudur ki, biz ədəb mühitin içindəyib, biraz yaxınıq ona. Yazı pozulardır, məsəl üçün, musiqilərdir, o bəstələyərəm. Nə bilim, indi qurbam Allaha, hər həm bir ruhusu var da, mahnı satıram. Sən deməli fikrin belədir ki, sən səhnədən ifaçı kimi gedəcəksin. Amma yenə də ki, özünə yazdıqlarını yazıb, yenə də gənc nəsilə ötürmək fikrin var.